Qəza hadisəsi Bambaşı kəndindən keçən hissədə baş verib. Rayon sakini Namiq Eynullayevin idarə etdiyi Lada Priora avtomobili Miri Ağayevin idarə etdiyi VAZ-2104 ilə toqquşub. Qəza nəticəsində VAZ-2104 markalı avtomobil su arxına aşıb və sürücü Miri Ağayev hadisə yerində cəhd dünyasına dəyişib. Həmin nəqliyyat vasitəsindəki sərnişin və digər minik maşının sürücüsü bədən xəsarəti ilə rayon mərkəzi xəstəxanasına göndərilib. Baş vermiş avtoqəza ilə əlaqədar araşdırma davam etdirilir. İlqar Mustafayev, İlgiz Abdurrahmanov, Dünya TV.